Daxili işlər orqanlarının əməkdaşları tərəfindən talama cinayətlərinə qarşı çevik və təxirəsalınmaz əməliyyat axtarış tədbirləri davam etdirilir. Abşeron rayonu Saray qəsəbəsi ərazisində 2 evdən ümumilikdə 8515 manat və 12655 manat dəyərində qızıl zinət əşyaları, eləcə də mobil telefon oğurlanması barədə Abşeron rayon polis idarəsinə məlumat daxil olub. Polis tərəfindən silsilə oğurluq əməllərində şübhəli bilinən əvvəllər cinayət məcəlləsinin 177-ci, yəni oğurluq və 221-ci xuliqanlıq maddələri ilə məhkum olunan Talih Qəmbərov tutularaq istintaqa təhvil verilib. Ondan evə daxil olmuşam, evlərdən da qızıl zinət əşyası, bir də pul aparmışam. Götürdülərini də Kənd Sumqayıt ərazisində aparıb satmışam. 6000 dolurdu, 3000 dolurdu, 2000 dolurdu, 1000 manat dolurdu. Qızılları satdığım qiymət əyri olub, 2000, 3000 manat, 1500 manat, 600 manat belə olub. Talih Qəmbərovun ətrafında aparılan əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri ilə onun Saray qəsəbəsində ondan artıq evdən müxtəlif məbləğlərdə pul və qızıl zinət əşyalarının oğurlanması sübuta yetirdi. Şübhəli şəxsin barəsində Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq hərəkətləri davam etdirilir.